hər kəsə. Bu gün biz birlikdə kompüterdə işləməyin ikinci bölümünü, yəni ikinci videosunu çəkirəm sizlərlə. Bu gün biz birlikdə Paint proqramını öyrənəcəyik. Gəlin vaxt itirmədən başlayaq. Paint proqramına giriş eləyək. Baxın bu hissədən və ya buradan da seçdirə bilərsiniz 2 dəfə basaraq. Baxın beləsinə açılır. Bir dənə mən buradan açım. Hə. Bura niyə kvadrat şəkli görsənir? Çünki mən əvvəlcədən bunu kvadrat şəkli qoymuşdum. Yəni sizdə böyük ehtimal kompüterinizdə belə deyil. Mən özüm dəyişdirmişəm bunu ona görə. Fərqi yoxdur da, yəni bunu belə də rəsm çəkmək olur, elə də sizin kimi də rəsm çəkmək olur. İndi burada hamısını bir-bir öyrənəcəyik. İlk öncə bildirmək istəyirəm ki, baxın. Baxın bu bizim boyamızdır. Boyamızı seçə bilərik. İstəyirsiniz fırça ilə boyaya bilərsiniz, istəyirsiniz karandaşla, istəyirsiniz spreylə və ya belə fərqli fırçalarla, belə boyalarla və ya belə qələmdir deyəsən bu, qələmlə çəkə bilərsiniz. İndi mən sizə göstərdim. İndi hələlik gəlin fırçadan davam eləyək. Biz fırça üzərində çəkəcəyik. Bəli, buradan bura rəng yeridir. Yəni istədiyimiz rəngi seçə bilirik. Məsələn, biz bir dənə bura günəş çəkək. Baxın beləsinə sarı rəng elədik. Siçanın sol düyməsini və ya klaviaturanın sol düyməsini basmaqla indi mənim əlimdə kamera var deyə yaxşı çəkə bilmirəm. Bir dənə çəkim sizə göstərdim. Beləsinə çəkdim. İndi bu əyri oldu. Ona görə biz bunu düz çəkmək istəyirik. Düz formada eləmək istəyirik. Onun üçün baxın burada belə fiqurlar olan hissə var. O dairə yumru olurdu ortası. Onun üçün baxın buradan basaq. Və ya bura belə eləməklə eləyə bilərik. Dəqiqə. Buradan istədiyimiz formanı, məsələn, biz indi dairəvi formanı götürdük. Baxın beləsinə açırıq dairəmizi. Açdıq. Məsələn, beləsinə. Gördünüz, əyri heç bir şey olmadı. İndi isə biz düz xətlər çəkmək istəyirik ətrafında. Onun üçün düz xət bölümünü seçirik. Beləsinə. Belə. Dediyim kimi çox çəkə bilmirəm, əlimdə kamera var deyə. Sizə göstərmək rahat olsun deyə belə elədim. Beləsinə də çəkə bilərsiniz. Bunu da uzadaq. Bəli. Baxın beləsinə oldu. Heç bir əyrilik o birisindən olmadı. Yəni biz düz xətlərlə, yəni əyri olmasın deyə biz bu fiqurlardan, bir dəqiqə göstərdim. Biz bu fiqurlardan istifadə etməli, istədiyimiz şəkli seçdirə bilərik. Məsələn, mən ulduz çəkmək istəyirəm. Baxın, burada 8 bucaqlı yoxsa 5 bucaqlı ulduz olduğunu seçirsiniz. Məsələn, gəlin burada çəkək. Belə göstərdim sizə. Baxın, boynu da belə əyri olmasını da seçə bilərsiniz. Baxın, mən məsələn beləsinə seçdim. İndi bunun içini siz boyamaq üçün gərək min bir əziyyətlə gərək belə yavaş-yavaş eləyərsiniz. Amma onun üçün əsas yol budur. Baxın, burada boya aləti var karandaşın yanında. Biz məsələn bu boyanın rəngini sarı seçməliyik. Zaten sarı seçilib. Baxın, dəqiqə bunu seçdik. Bir dənə tıklayırıq. Gördüyünüz üzəri ulduzumuz sarı rəngə tamamilə boyandı. Bir də məsəl üçün sizə fırça ilə göstərdim. Bir də dəqiqə hardadır? Belə boyamaqla əzab əziyyətlə çəkməyəsiniz deyə belə bir
boya icad ediblər. Yəni kompüterə qoyublar ki, işinizi asanlaşdırsın. Daha sonra şəkil çevirmək olur. Beləsinə bu hissədən şəkil çevirə bilərsiniz. Daha sonra bu hissədən də ölçüsünü müəyyən edə bilərsiniz. Daha sonra bir dəqiqə bu hissədən də bunu 5-ci sinifdə keçmişik biz. Yəni siz də 5-ci sinifdə bundan keçəcəksiniz bu hissənin öyrənməsini. Belə yadıma gəlirsə bu ixtiyari idi. Bu düzbucaqlı seçilməkdir. Bunu seçdirə bilərsiniz. Və burada yaz da yaza bilərsiniz. A hissəsinə basırıq. Burada məsələn yazıram ki, Günəş. İndi burada görsənmir, bilirsiniz niyə? Çünki bu sarı rəngdir. Buradan seçirə bilərsiniz. Məsələn, mən qara rəngi götürmək istəyirəm. Tamam, bu günəş sözünü backspace ilə sildik və ya delete ilə də silə bilərsiniz. Yazaq ki, bu niyə belə oldu? Bir dəqiqə. Hə, oldu. Günəş və nə çəkdik? Ulduz çəkdik. Yazaq günəş və ulduz. Baxın, görsənmir? Balacadır. Beləsinə göstərirəm sizə. Günəş və ulduz təsvirini də çəkmiş oldu. Daha sonra başqa bir şeylər öyrənək. Məsələn, burada ton hissəsi var. Yəni, bir dəqiqə bunu A eləməyim, fırça eləyim. Hə. Girə bilərik. Baxın, buradan cizgimizi qalınlaşdıra və ya incələşdirə. Daha sonra normal xətt, daha belə normal xəttdən qalın xətt və ondan böyük qalın xətt seçdirə bilərsiniz. Daha sonra burada palitradır, səhv eləmirəmsə bunun adı. Baxın, palitra hissəsindən istədiyiniz rəngin tonunu baxın. Beləsinə basıb seçməklə. Baxın, burada düymə var. Məsələn, mən bu rəngi seçdim. Və ya bu rəngi seçdim. Məsələn də burada göstərilir o. Buradan da beləsinə seçdirə bilərsiniz. Rənglər burada görsənir. Mən indi dedim, buradan rəngi seçirik. Əslində, bəli, buradan da seçə bilərik əslində. Baxın, buradan da seçirik. Buradan da seçirik və ya buradan istədiyiniz rəngi seçə bilərsiniz palitra bölümündən. Daha sonra başqa nə var? Baxaq. Gəlin başqa alətləri də yoxlayaq. Məsələn, sprey alətini yoxlayırıq. Gördüyünüz kimi sprey kimi çəkir. Gəlin elə bunu ulduz formalı eləyək. Ulduza oxşadı. Ulduz eləyəmədik. Qoy. Bəli, uzun uğraşlar nəticəsində ulduz çəkə bildik. İndi başqa bir alət denəyək. Bu hissədən sonra videonun axırı düşməyib, amma mən sizə səsləndirirəm. Əminəm ki, videomu bəyəndiniz. Kanala abunə olmağı və like eləməyi unutmayın. Sağ olun. Sağa tərəf yazırdı.